Baxır uşaqlar, bugün informatikadan 3-ü 6-cı 2023-cü ildə keçirilmiş ilk informatikadan imtihan, demin imtihanına, suallarına. Deməli deyir ki, en sayılı məktəbin ev təhsili alan şagirdlərinin verilənlər bazası cədvəlinə əsasən hansı sinifdə ən çox ev təhsili alan şagird olduğunu axtarıq. Deməli, burada birinci sinifin kodları və hansı sinif olduğu verilibdir. Uşaqların soyadları, yenə sinifin kodları verilibdir. İki cədvəli birləşdirməliyik. Hansı sinifin kodu çoxdursa, cavabımız o olar. Biz də baxırıq ki, 3 kodundan daha çox istifadə olunur. Baxın, 3 kodu 3 dənədir. Ona görə 3 koduna gedirik ki, görək sinif kodu 3 olan hansı sinifdir? 8D olduğuna görə cavaba yazırıq 8D. Yekunlaşır uşaqlar, cavab olar 8D, variant olar D bəndi. Davam edirik ikinci sualla. İkinci sualda deyir ki, siyasında olan təkrarlanan elementləri silən proqram verilib. Proqramın hansı fragmenti buraxılıb? Deməli, burada nə olar? Biz buraxılan fragmenti, daha doğrusu təkrarlanan fragmenti silməliyik uşaqlar. Baxın, deyirik ki, əgər siz bilirsiniz ki, biz danışmışıq da countdan da, append-dən də. Count nə idi? Rast gəlinmə sayını tapırdı. Deməli, append-də sona əlavə edirdi. Deməli, burada rast gəlinmə sayı təkrar olan ədəd vardısa, onu silməlidir. Əgər rast gəlinmə sayı sıfıra bərabərdirsə, əlavə eləməlidir. Burada da baxırıq ki, append-dəndirsə, deməli, cavab olar Y bəndi. Daha çox olar, baxın, əgər rast gəlinmə sayı sıfıra bərabərdirsə, bizim siyahımıza əlavə eləyəcək davamınla, deməli, daha doğrusu cavab olar D bəndi. Əgər rast gəlinmə sayı sıfıra bərabərdirsə, T siyahısının sonuna əlavə eləsin. Qutardı, cavab olar D bəndi. Əgər yoxdursa, əlavə eləyəcəkdir. Davam edirik uşaqlar. Üçüncü sualla, deməli, ikinci sualda cavabımız olmuşdu, D bəndi. Üçüncü suala baxırıq. Üçüncü sualda Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin deyir. Deməli, def funksiyayla da, əslində biz bu sualı işləmişik sizlə. Deməli, deyir ki, orada əgər dövrə girir faylla, x 0-dan böyükdürsə, ona bölünməsindən alınan qalığı yaz və hər dəfə o qalıqları cəmlə. Deməli, nə edirik? Məsəl üçün, verilən ədədimiz 289 deyil, ona bölünməsindən alınan qalığım 9-dur, sonra 28 qalacaq, 28-in ona bölünməsindən alınan qalığım 8-dir, sonra 2 qalacaq, 2-in ona bölünməsindən alınan qalıq 2-dir. Deməli, hər dəfə də o qalıqları cəmləyir, alınan cavabımız eləyir 10-9. Təzədən, return olduğuna görə, aldığımız S-in qiymətini return while-ə bir də qaytarır. Deməli, dövrə geri qayıdırıq artıq. Və yenə 19 sıfırdan böyükdür və 9-dan böyük olduğuna görə yenə davam edirik uşaqlar. Yenə rəqəmləri cəmindən danışırıq. 19-u 10-a bölünməsindən alınan qalıq 9. Deməli, üstə gəlirik. 1 qalıqdır. 1-in 10-a bölünməsindən alınan qalığımız 1. Cəmləyirik, yenə 10 eləyir. 10 ədədi 9-dan böyük olduğuna görə yenə return qaytarır ədədi yenidən hesablayırıq. 10-un 10-a bölünməsindən alınan qalığı 1, 0 artıq sayılmadığına görə cavabımız 1 olar, variantımız da A bənd olar. Qısacası proqramın məqsədi nədən ibarət idi? Deməli, verilmiş ədədin rəqəmlərini o vaxta qədər cəmləyərək davam edirik ki, artıq biz 9-dan kiçik cavab alacaq. 9-dan kiçik cavab alanda artıq dayanırıq. Ona görə cavab oldu, deməli, 1 A bəndi. Çox sadə sualla davam edirik. Deməli, deyir, 4-cü sualda informasiya tutumu 1,94 MB olan boş diskdə bir ədəd 0,5 MB-lıq mətin faylı, 512 kilobaytlıq şəkil faylı və 0,44 MB-lıq səs faylı yazıldı. Diskdə neçə kilobayt boş yer qaldı, deyir. Deməli, uşaqlar, bizim bax, diskdə yaddaşımız 1,94-dür. Bundan çıxmalıyıq. 0,100-də, daha doğrusu 0,5 MB-ı
hamısını megabaytla yazıram, nəticədə kilobayta gələcəm. Deməli, sonra davamında çıxmalıyam 512 kilobaytı. Bildik ki, 512 kilobayt ilə 0,5 megabayt deməkdir. Sonra sonuncu qalıqdır 0,44 megabayt. Yenə toplayıram 0,44 megabaytı. Çıxırıq. Deməli, eləyər 1,94 çıxılsın 1,44. Nəticədə qalar 0,5 megabayt. Bizdən kilobayt dediyinə görə 512 kilobayt olar. Bu qədər. Davam edirik uşaqlar 5-ci sualla. 5-ci sualda HTML kodunun icrası nəticəsində yaradılacaq siyahı neçə sətirdən, elementdən ibarət olacaqdır deyir. Xatırlayırsınızsa dünənlər biz teqlərdən də danışdıq təkrar eləyərkən. Dedi ki, list deməkdir və listdəki bu siyahların sayını bilmək kifayət edir də. Yəni, lilərin sayını bilsə kifayət edir. Burada da listimiz 3 dənədir. Deməli, olacaq sətir sayımız da 3 dənə olar. Cavab olar, deməli, C bəndi 3. Davam edirik 6-cı sualla. 6-cı sualda deyir, uyğunluğu müəyyən edin. Deməli, algoritm xəstələrindən danışır. Görürsünüz, uşaqlar, deyirdiniz, şifahi suallar düşməz, amma şifahi suallara da üstünlük verilir. Deməli, şifahi suallardan deyir ki, algoritm xəstələri hansılar uyğun gəlir? Baxaq, bax, diskretlik, müəyyənlik, nəticəvilik var. Baxın, suallarda nəticəvilikdən həmişə danışanda mən deyirdim ki, sonlu sayda addımlardan sonra bitməlidir. Yəni, nəticə vardırsa sonlu sayda olmalıdır. Deməli, 3-ə c bəndi olacaq. 3-ə c bəndindən danışsaq, qalarıq hansı variantlar arasında. Deməli, bu Y ilə C qarışıq görsənir. Deyəsən, A və Y bəndi, yox, D bəndində də üstə C yazılıbdır. Sonra digərlərinə gəlin, baxaq. Deməli, deyək ki, algoritm ayrı-ayrı sayda addımlardan ibarət olmalıdır. Deməli, B bəndi isə uyğun gələr müəyyənliyə. Deməli, ikinci olar B bəndi, üçüncüyə olar tapışıq, deməli, Y bəndi, düzdür mü? Y bəndi, daha o C deyilim mən bəyək. Bu Y bəndidir, uşaqlar. Şəkildə tam düşmür. Deməli, müəyyənliyə uyğun gəldi B, nəticəliyə uyğun gəldi Y bəndi. Qaldı bir dənə birinci. Birinci də, düzgün demədik, qoyacaq, deməli, birinci də diskretlik. Diskretliyə uyğun gəldi. Alqoritm ayrı-ayrı sayda addımlardan ibarət olmalıdır. Bu diskretlik xəstəmizdir. Müəyyənlik xəstəsinə uyğun gələr, deməli, C bəndi. Alqoritmin hər bir addımı dəqiq və bir mənalı olmalıdır müəyyənlikdə. Cavab olar C bəndi. 1-ə B, 2-ə C, 3-ə də olar Y bəndi. Davam edirik uşaqlar. Deməli, 7-ci sualla. 7-ci sualda deyir ki, verilmiş alqoritmin fragmentinin icrasından sonra X, Y dəyişənlərinin qiymətlərini müəyyən edin. X-in qiyməti 5-dir, Y-in qiyməti 10-dur. 10, 10-dan kiçik bərabərdir mi? Hə, x kiçik bərabərdir mi y-dən? Yəni, 5 kiçik bərabərdir mi ondan? Yenə hə qoluna gedirik. X-imiz deməli, bir vahid artır. 5 idi, bir vahid artır, olur 6. Y bir vahid azalır, olur 9. Hələ də bu şərt ödüyür. Yəni, y 10-dan kiçikdir və x-im hələ də y-dən kiçik olduğuna görə bir addım da atıram. X-im bir vahid artar, y bir vahid azalar. Hələ də şərtimiz ödüyür, yəni 10-dan kiçik bərabərdir 8 və deməli, x, y-dən kiçikdir, yəni 7-8-dən kiçikdir. Deməli, yenə davam edirəm, bir vahid artırıram, bir vahid azaldıram. Artıq 8, daha doğrusu 7, 10-dan kiçik bərabər olsa da, deməli, x-i y-dən artıq kiçik deyil. Artıq gedirəm yox qoluna, yox qoluna gedəndə x-dən 5-ini çıxıram, 8-dən 5-ini çıxsam 3. Y 7-dir, 7-nin üzərinə 5-ini gəlsəm 12, yekunlaşdırmışıq, deməli x-im 3, y-im 12, cavab olar Y bəndi 7-ci sualda. Davam edirik 8-lə, deyir doğru mülahizələri seçin. SSD xarici yaddaş qurğusudur, 8, 1-ci doğru olar. Skaner giriş qurğusudur, təbii ki, daxil edir, istənilən bir şəkli komputerə daxil etmək üçündür. Deməli, bu da doğrudur.
Bir nən içini doğru götürsək, ümumiyyətcə variantlarımızdan bir dənə A bəndi qalır. Ona görə yazırıq A bəndi. Digərlərinə baxsaz, məsəl üçün yazırıq mikrofonun çıxış qurğusudur. Mikrofon bilsiniz ki, səsi daxil etmək üçündür. 5 variantını tullayanda da yenə variantlar arasından seçmək mümkündür. Nəticədə şolar cavabımız 1-2 A bəndi olar. Çünki 1 və 2-nin daxil olduğu variant bir dənədir. 9-la davam edirik. 9-un sualda cədvəli çəkək. 1-ci. Cədvəl baxın nə formadadır? HTML-dən artıq 2-ci sualımız uşaqlar düşür. Və hansı ki biz bunu dünənləri yaxşı şəkildə təşkil eləmişdik. Teqlərin hamısından danışmışdıq. Baxın, demişdik ki, tırı nədir? Sətir idi. Tı-hı sütunuydu. Yenə tırı sətir bu da onların izahları idi. Deməli, cədvəlimizi qursaq, bu forma bir cədvəl eləyər. Deməli, cədvəlin birinci sütununa məktəb, ikinci sütunumuza yazmalıyıq sinif, üçüncüsünə yazmalıyıq rayon. Deməli, indi aşağıdakı sətirlərdə izahları bunların açılışları 287, 11 və olacaqdır xətayı. İndi sözlərinə baxaq, biz axtarırıq səhvi. Deməli, ikinci sətrin üçüncü sütunu, yəni xətayı, deyir ki, qalın şriflədir. Həqiqətən, B var, deməli, qalındır, bu doğrudur. Cədvəlin ikinci sətrin birinci sütunu, 287-də o da doğrudur. Birinci sətrin birinci sütunu, yəni məktəb, kursivdir, deyir. İ olduğuna görə italik kursiv doğrudur. Bu da C bəndi də doğrudur. Gedək D bəndinə. Cədvəlin ikinci sətrinin üçüncü sütunu. İkinci sətrinin üçüncü sütunu xətaidir. Sadəcə deyir ki, iki sətirdən və üç sütundan ibarətdir. Bu da doğrudur. Sonra sonuncu cədvəlin ikinci sətrinin ikinci sütununun elementi qalın şriftdir. İkinin ikisinə düşür 11. 11-in sağ solunda qalın ait yeşinə yoxdur. Ona görə səhv variant olar Y bəndi 9-cu sualda. Davam edirik onunla. 10-cu sualda deyir ki, məlumat ASCII sistemində, deməli, sistemi ilə kodlaşdırılmışdır. Bu məlumat Unicode sisteminə keçən zaman həcmi 16 kilobayt artmışdır. Məlumat neçə simvoldan ibarətdir? Deməli, 16 kilobaytdan danışır uşaqlar. Deməli, biz bilirik ki, buna çox sual işləmişik də. Bilirik ki, Unicode-da 2x olur, ASCII-də olur 2x. Çıxma nəticəsində almışam 16 kilobayt. Kilobaytı keçirirəm bayta, çünki simvoldan danışırıqsa söhbət baytdan gedir. Olur 2 üstü, deməli 10. Nəticədə x bərabər də alıram 2 üstü, bu 4 deməkdir. Toplanır üstlər eləyir 14. Variantımız da olur B bəndi. Qutarmışıq uşaqlar. Cavab olar 2 üstü 14. 11-ci sualdan da yenə çox danışdığımız suallardan biridir. Hansı ki, biz onu məktəb kitabının, reziyyə kitabından belə göndərmişdim, xatırlayırsınız da sizə. Və testini də dəfələrlə işləmişik. Əgər burada bərabər deyilsə deyir, böyükdürsə çıx və davam elə deyir. Hansı böyük olsa digərindən çıx. Bilir ki, bu əbovun tapılmasıdır evklidlə. Və həqiqətən biz də gedirib baxırıq ki, 720 ilə 150-nin əbovu eləyər 30. Deməli, cavabda nəticədə 30 alarıq və bu əbovun tapılması deməkdir. Ona görə cavab olar C bəndi. Şunlar heç proqramı icra eləməsək də mümkündür. Yəni, artıq əzbərlədiyimiz misallardan biridir. 12-ci sual da yenə təkrar suallardandır. Demək olar ki, suallar çox yaxşı düşüb. Yəni, mən bu dərəcə asanı gözləmirdim, həqiqətən. Çox yaxşıdır. Yəni, bura qədər o qədər də çətin bir şey görməmişik hələ ki. Bax, burada da əlifbadan danışır. Buna da çox işləmişik. Deməli, deyək ki, K-sı 6-dır. Deməli, 6 addım atacaqdır. Baxın, hard və 6 addım atmalıdır. H-dan əlifbanı da verib. 6 addım atanda 1, 2, 3, 4, 5, 6 N-ya gəlirik. Sonra A-dan 6 addım atanda 1, 2, 3, 4, 5, 6 L-ya gəlirik. N, L ilə olan bir dənə variant var. O da B bəndi olur. Ona görə cavab olar B bəndi. Digərlərinə heç baxmağa ehtiyac yoxdur. Artıq ikisini tapmışıq. 13-dən danışaq. 13-də cədvəl çəkmək lazım olacaq.
Baxın, nədir uşaqlar, buna da çox biz işləmişik. Deməli, deyək ki, Leyla, Murad. Deməli, Leyla, Murad. Sonra Rəşad. Aygün. Bir də var uşaqlarımızdan Vüqar. Deməli, saxlayırlar biri it, pişik. Sonra tısbağa, kirpi. Bir də dovşan. Deməli, deyək ki, 5 müxtəlif heyvanlar saxlayırlar, deyir bunlar. Heyvanlar 1, 2, 3, 4, 5 olmaqla müxtəlif yaşlardadır. Deməli, deyək ki, dostların hər biri bu heyvanlardan yalnız birini saxlayır. Heyvanların içərisində yaşı ən az olan Rəşadındır. Deməli, Rəşadın heyvanının nə olduğunu bilmirik, amma yaşı 1-dir. Deməli, deyək ki, sonra Rəşadın heyvanı pişik deyil. Deməli, Rəşadın ki, pişik deyil, deyir. Pişikə çıxaq qoyuruq bir dənə. Deməli, Aygünün saxladığı kirpi 2 yaşındadır. Deməli, Aygünə 2 yazaram və Aygünün saxladığı kirpi olduğuna görə kirpiyə doğru digərlərinə yanlış qoyarıq. Kirpi bu saxladığına görə digərləri saxlamayacaqdır. Murad isə itinə doğulan gündən bu yana 4 il deyir, qulluq edir. Deməli, Murad 4 yaşı var itinin və 12 it olduğuna görə ona itə işarə qoyarıq, digərlərinə minus qoyarıq və Murad it saxladığına görə digərlərinə minus qoyarıq. Sonra nəticədə yaşı ən çox olan heyvan Leylanındır. Deməli, Leylanınkinin 5 yaşı var. Deməli, Vüqara qalır 3 yaşında olan bir şey. Və deyək ki, Doğuşanın 3 yaşı var. Deməli, Vüqar Doğuşan saxlayır və 3 yaşı var. Bunu tapmışıq, qutarmışıq uşaqlar. Vüqar saxladığı dovşandır və 3 yaşı var. Cavab olar, B bəndi, dovşan və 3 yaşı var. Davam edək.